Özünü məşğulluq proqramı çərçivəsində vətəndaşlara aktivlərin paylanması prosesi davam edir. Öncədən xatırladım ki, aktivlərin paylanıldığı şəxslər içərisində azad olunmuş ərazilərin sakinləri də var. Bundan başqa, bu ilin sonuna qədər 12 min vətəndaşın özünü məşğulluq proqramına cəlb olunması nəzərdə tutulur. Onlardan 9 mini bu proqrama cəlb olunub, 4500 nəfəri isə artıq aktivlərlə təmin olunub. Qeyd edək ki, agentlik tərəfindən əhalinin əsas qrupları sayılan şəhid ailələrinə, məcburi köçkünlərə və Qarabağ müharibəsi əhalilərinə daha çox üstünlük verilir. Qeyd edim ki, 1248 nəfər bugünkü günə qədər 2020-ci il ərzində məcburi köçkün özünə məşğulluq proqramına cəlb olunub və 160 nəfər şəhid ailəsidir özünə məşğulluq proqramına cəlb olunanlardan. 175 nəfər isə birinci qrup Qarabağ əhalidir. Ümumilikdə proqramın ilin sonuna qədər 12 min nəfər cəlb edilməsi nəzərdə tutulub. Zəngilan şəhərindən olan Şirin Cəfərov da artıq aktivlərlə təmin olunan özünün məşğulluq proqramı iştirakçısıdır. Öz kiçik biznesini qurmağa burada başlasa da, lakin çox yaxın zamanda öz biznesini doğma yurdunda davam etdirməyə planlaşdırır. Dülgər işə məşğul oluram, dülgər edirəm və düzəltdiyimlərimizi satırıq. Bundan biz oldalanırıq. Özünə məşğulluqla məşğul oluruq biz. Necə oldu ki, özünün məşğulluq proqramına qoşulmaq qərarına gəldiniz? Ehtiyacdan doğdu da, kasıbçılıqdan. Gördük, dövlətimiz də bu şəraitimizə yaradır və bundan da istifadə elədik, biz yararlandıq. Çox bir intizarla gözləyirik o günü ki, biz Zəngana köçəcəyik. Zənganda öz şəraitimizi düzəldib və özümüz üçün işləyəcəyik. Laçın rayonundan olan Maisə Səmədova isə bugün broiler inkubatorunun sahibi oldu. Səmədovlar ailəsi artıq öz təsərrüfatlarını genişləndirə biləcəklər. Maisə xanımın həyat yoldaşı Süleyman Səmədov deyir ki, yoldaşımın bu proqrama müraciət etməsi çox yaxşı oldu. Bizə inkubator təqdim olundu və bu bizim ailənin büdcəsinə xeyli müsbət təsir göstərəcək. Dolanışıq üçün müraciət elədi Qaradağ rayonu məşğulluğuna. İnkubator aparatına görə biz bu işlə məşğul olurduq. Bu işi davam elətmək, savadlandırıq almaq üçün bizim elə imkanımız yoxdur. Şəhə gəldik ki, məşğulluğa müraciət edək, bizi təmin eləsinlər və bu işi davam elətdirək. Onu sağ olsunlar, onu da bizi verdilər aparatı, indən sonra da bu işi davam elətdirəcək. İşğal olmuş torpaqlarımız, Allah qoysa, işğaldan azad olunsun. Gedək öz kəndimizə, öz yurdumuza. Orada bu işi davam elətdirək. Öz kiçik biznesini qurmaq istəyən, lakin maddi sıxıntı çəkən vətəndaşların hamısı özünü məşğulluq proqramına müraciət edə bilər.